Ay ki, pata, başsağlığı verirəm sizə. Allah səbir versin sizə. Mahmudabar kəndinin 90-cı illərdə də şəhid olub. Ondan sonra da həmişə bu kənddə Qarabağ uğrunda, vətən uğrunda öz qəhrəmanları ilə həmişə yüksək səviyyədə təmsil olunub. İndi bu kəndin xaricdə yaşayan insanları da var. İndi müəyyən məsələlər var ki, pandemiya ilə əlaqədar gələ bilməyənlər var. Rusiyada olan, xüsusilə Leningradda olan bütün Mahmudabarların adından məndən xahiş ediblər ki, sizə başsağlığı verin. Orada yaşayan ağsaqqallarımız. Elə bu verilişi biz onsuz çəkmək istəyirdik. Bizim planımızda var, bütün şəhidlər haqqında verilişlər hazırlayaq. Amma bizi belə tez bura gətirən Həsən Əli qardaşımız oldu. Sizin qonşunuzdur, Sankt-Peterburqda yaşayır. Həsən Əli dedi ki, get mənim adından başsağlığı ver ailəyə, gələ bilməsək də onların dərdlərinə şəri ki, onların balası bizim də balamızdır. Nə ehtiyacları da olsa biz hər zaman o
layiq olmayanlara o zirvəni qismət eləmir. Allah yanında biz onsuz həyat dünyanın milyon illər yaşını nəzərə alsaq, bizim yaşadığımız 50-60 il ömür bir göz qırpımındadır. Hamımız bu dünyadan gedərik. Amma şəhidlərin məqamı, biz indi bu kənddə çox dindar kənddir. Mahmuda var, əksəriyyət namaz qılan kənddir, Allah tanıyan kənddir. Düzdür, bütün Azərbaycan müsəlman ölkəsidir, bütün xalqımız müsəlmandır. Amma bu kənd daha çox dindardır. Və dinimiz də şəhidlər haqqında çoxlu Peyğəmbərin də kəlamları var, Həzrət Əlin də kəlamları var ki, şəhidlərə görə deyir, ağlamayın, onlar Allah tərəfindən seçilmiş insanlardır, Allah tərəfindən mükafatlandırılmış insanlardır. Ona görə səbir diləyirəm sizə, Allah rəhmət eləsin.